Aydın danış. Ne demek istiyorsun? Sevda, burada aydın danışma adam varsa o da sensen. Ben neye aydınlık getirmeyiz? Sevda, sen... Sen... Rauf'tan hamile sana. Ne? Deli olmasan? Bunu oradan çıkarttın? Yok, deli olmamışım. Bütün klinika bundan danışır. Ayaz. Sen bayağıdan bana bunu demek istiyordun. Ha, bunu demek istiyordum. Ben bilmirəm, bilmirəm sənə nə deyim. Sevda, nə deyəcək sən ki? Nə var onu de. Necə var elə de Sevda. Bax indi de, hər şeyi indi aç de mənə. Mən gedib ondan bundan eşitmək istəmirəm Sevda. Sən buna necə inana bildin? Hə? Necə? Necə? Sevda, mən... Mən bilmirəm. Klinikada herkes bundan danışır. Bütün klinika danışır, böyle cehenneme danışsın. Sen nece inanabildin he Ayaz? Sen nece inanabildin? Alo. Ay Can Fuat. Can, salam Aysu. Necəsən? Neynirsən? Yaxşıyam, çox sağ ol. Sən necəsən? Mən yaxşıyam. Amma sən məni lap yaxşı eləməlisən. Necə yəni? Eşidirsən məni. O dediyim kafeni danışmışam. Bu axşama çox yaxşı qonorar verirlər. Amma qonorar bir tərəfə. Oradan biz başqa yerlərə də çıxa bilərik. Ona görə quzum, neynirsən elə? Bu axşam evdən çıx gəl. Çalışaram, gəlim. Aysu, bu iş çalışmaqla olmur axı. Gərək gələsən. Bir de böyle bir fırsat olmayacak. Yaxşı Fuat. Geleceğim. Geleceğim. Ela, oldu canım. Aferin sana. Gözleyeceğim ben seni. Yaxşı, helalik. Helalik. Sevda, ben... He. Ben... He, sen ne? Ayaz. Sen buna necə inana bilərsən? Bu sənin ağlına necə gələ bilər, Ayaz? Məni bilirsən nə incidir? Məni incidən klinikada gəzən söz-söhbət deyil, Ayaz. Məni incidən sənin bu şayələrə inanmağındır. Sən məni nə hesab edirsən, Ayaz? Nə hesab edirsən sən məni? Sevda, bilmirəm, nə bilim, dedilər, mən də əsəbləşdim, heç bilmirəm necə olduğunu. Məni də başa düş, Sevda. Mən yoruldum, Ayaz. Mən səni başa düşməkdən yoruldum. Sevda, məni bağışla. Sevda, üzümə bax. Sevda, nə olar bağışla məni. Mən bilmədim necə oldu belə. Qısqandım, əsəbləşdim. Ona görə heç bilmədim, nə danışdım, bağışla mənə. Sevda.
Size yardımcı olsun. Sevda ile şey yoktu. Hamsı yalandı Sevda. Ben Firan'ı sevmirim. Onu da bütün klinika danışır Beyaz. Onu da. Vallahi yalandı Sevda, vallahi yalandı. İnan bana. Ben seni seviyorum. Sağ ol Aynur. Sen de sağ ol. Konuş olsun. Aynur, gelirsen bana. Deyirəm bu çiçeğin adam öldürmə söhbəti var. Hı. Deyirəm bəlkə məsələni daha da gündəmə salma. Hə? Nə deyirsən? Deyirsən, ey könül, yaxşı. Aton inanmır da. Necə deyir, hansı dillən deyir, kişi inanmaq istəmir də. Qız inanmır, inandırarıq da. Sən can, gör nə inirsən də. O gəzməklərindən gəlsin, onun beyninə bir dənə şeylər salacaq, sən görərsən. Deyirəm də, valla, bax, bizə nə lazımdır? Əsas o lazımdır ki, bu qız cəhənnəm olsun, rədd olsun da. Bax, lap belə gəlsin, belə bax, bas gözünü çıxart ginə, ciyərini al ginə, rədd olsun getsin də. De gəlsin, mən bilirəm nə eləmək lazımdır. Qəşən atamın, qəşən başını dolduracağım. Ən azından bizə inanmasa da şübhə girəcək içinə. Deyirəm də, bu sağ olmamış bu evə gələndən. Elə bil ki, evi fundamentdən belə söküb, təzən yığıb. Allaha şükür də, hansı havanı da çalsa, atın onun havasına oynayır. Yəni ki, biz heç neyik də, əsas çiçəkdir, çiçəyin sözüdür bu evdə onun üçün gecəri. Baxma da, atam da yaşlı kişidir, indi özünə görə adı var, sanı var. Nə deyə bu ya, nəyə lazımdır, kimə lazımdır bu? Yox, hamısı boş söhbətdir. Bu kişiyə gələndən, onsuz da bizim evdə problemlər çoxalıb. Qız, bəs mən sənə nə deyirəm? Evin elə bir ki, ruhsu bələkədir, çöləyə suyu da çəkilib, e? Amma yenə də indi könül. İndi sən qızısan da, baxma da. Peki, neyə bilsin, sən eləyərsən, danış özün. Təklikdə lap danış. Bir başa sal da, ağzını ara, gör bu kişinin fikir nədir, neynəyəcək, neynəmək istəyir. Sən narahat olma. Bu gəlsinlər bir gəzməklərindən. Gör, könül neynəyəcək də, canlarına gələcəmə deyansın. Ay könül, məni bu uşağın dərdi götürüb. Nə uşağı qız? Əz, nə uşağı olacaq? Sən de kev səni. Mənim neçədən uşağım var ki? Aysunu deyirəm də. Nə olub Aysuya? Heç nə də, atası ilə yola gedmirlər də.
Bunu sən deyirsən, getməyəcək də. Ay qız, bütün günü Mahmudu pisləyən deyirsən sən uşağın yanında. Səndən nə görüb onu götürür də. Yenə günahkar mən çıxdım. Ay qız, o gün televizora baxıram axı. Görürəm ki, yoldaşına qadın deyir ki, uşağımızın yanında dalaşmayaq, sevgi dolu danışaq. Mən də istəyirəm ki, inşallah gələcəkdə, inşallah da Allah deyən olsun, mən deyən olmasın. Uşağım olsa, İlxana deyəcəm ki, mənə Güldən artıq söz demə. Nə sözü varsa kənarda çəkib bilsin. Əz, bizim ailələrdə yəni elə şey var, ay kimi danışırsan, ey boş. Ay, biz niyə yoxdur ki, qonşumuz Mehriban? Ha, o heç də, o elə şeylərə o qədər diqqətlidir ki, dəhşət. Özü çox diqqətlidir, yerin altını da bilir, üstünü də. Ha, de, bu bizim başı batmış çiçək kimi də. Allah onu vurmuşdu, yetim çəni. Görsən, mən deyəndə mənə inanmırsan, ey. Hanı, de, öz keflərindədir. Qalmışam partiya partiya, görsən. Ay qız, partiya partiya niyə qalırsan ki? Bütün günü Mahmudu pisləyirsən, bütün günü Mahmudun dağınca pis bir şeylər danışırsan, uşaq da onu görür də. Mən niyə də? Mən günahkaram, ay könül axı? Sən elə danışırsan ki, elə bir ki, elə də Mahmud süddən çıxma ağ qaşıqdır. Hər şeyin günahkarı da mənəm, hər şeyin səbəbkarı da mənəm. Hanı qardaşım, hanı da könül, de? Gedib oturub dünyanın o başında. Dayı demir ki, mənim orada ailəm var, uşağım var. Heç olmasa bir maraqlanım. Cəhənnəmə arada bir, heç olmasa bir pul göndərim onlara, yox. Aynur, sənin puldan başqa dərdin yoxdur. Demir, Mahmudum gəlsin evinə, uşaq bir ata görsün, ata üzü görsün. Dərdin, işin gücün puldur, pul. Başqa şey düşünmürsən. Əhsən də sənə. Cavab ver də. Mən güdürdüm. Əməliyyatın üçün pulu kimdən almışsan? Sənə sual verirəm, əməliyyat üçün pulu kimdən almışsan? Mənə düzünü denə, bilirsən ki, mənim zəhləm gedir yalandan. Mən yalancı deyiləm. Məni əsəbləşdirmə, səndən söz soruşuram, düzünü denə mənə. 50 dəfə soruşmuşsan, 50 dəfə də cavab vermişəm də, Sevdadan götürmüşəm. Sevda məsələsinə onsuz da ilk gündən inanmamışam, sən məni aldadırsan. Aldadırsan sən məni. De görüm, pulu kimdən almışsan? De görüm, pulu kimdən almışsan? Sənə sual verirəm, cavab ver mənə. Evdə qızın, gəlinin olsun, amma bütün işləri sən özün gör. Ola bilmirəm, elə olmuşam. Mən yetimə elə əvvəldən belə olub. Elə əvvəldən bütün evin yükü, işi gücü mənim boynumda olub. Kazım yazıb, gedib işləyib, gətirib. Evin yükünü də mən çəkmişim. O da elə bilib ki, evdə hər şey asan burada. Nə bilsin, bircə dəfə ağzımı açıb demədim ki, ay Kazım. Mən filan şey istəyirəm, mənim filan şey istəyirəm. Nə olub bu? Yanda? Hayatım, əl qatıb, ey kimsə? Kimsə nə deyil? Nə olacaq bu? Vərminə bilər. Taylıq deyil, al taylıq. Az nə olub? Bir döz də, al taylıqsa. Ay ana, nə 9 ay, nə 6 ay, nə danışırsan sən? Ay qızım, el arasında səbirsiz olanlara, belə gözləməyən halızadı olmayanlara 6 aylıq deyirlər də, ona görə deyirəm. Üf, mən də deyirəm, nə deyirsən, götür bu telefonda, bəlkə biri burada ölür, narahat olmaq sənə görə. Hə, nə deyirdi, niyə sən gələmişdin? Yaxşı, neynirsən evdə, nə iş görsən? Ay qızım, neynəyəcəm? Paltarları yumuşdum, apardım, sərdim, indi gəlmişəm, bir qab qaşığı yiyorum. Nə olub ki? Niyə sən gələmişdin? Mən... Heç dedim, görüm neynirsən, nə var, nə yox. Solmaz xaladan xəbərim varmı, yoxmu? Elə onun üçün. Solmaz? Dünən danışmışam, nədir ki, salamatçılıqdır. Nərminə, nəsə olub Solmaz'a? Deyəcəm, sən də başlayacaqsan orada həyəcanlanmağa. Həyəcanlanmalı bir şey yoxdur ya. Bir şey olub deyəndə ki... Ay qız, bir danış da, ürəyim sıxıldı ki. De görüm, nə olub da? Də
Deyəsən evdə əsəb keçirdib, nəsə narahat olub, sonra da mikroinsult keçirdib. Arvad yazıq. Amma narahat olmaya belə yaxşıdır. Sən narahat olma. Necədir? Hardadır yazıq? Sən hardan bilirsən Nərminə bunu? Bildim də ana, bizim bu klinikaya gətiriblər. Bayaq dəhlizdə Elnuru gördüm. Dedim, nə əcəb səndən burada? Dedi ki, solmazı gətiriblər. Hə, mən də narahat oldum, keçdim baş çəkdim. Gördüm ki, belə pis deyil arvad, babatdır. Vay, yaxşıdır yazıq. Mən bu saat durub gəlirəm. Gəlirəm Nərminə indi, dedi ya. Ay arvad, sən hara gəlirsən? Deyirəm, sənə xəbər verirəm. Nə, niyə gəlirsən ki? Yox, qızım, nə danışırsan? Heç olmaz, bəyəm özgə zatdır, öz evimin içidir. Gəlirəm, yeməm, gəlirəm. Gəl, anla, gəl. Yaxşıdır, düzdür, gəlirəm. Rəna, cavab ver mənə, əsəbləşdirmə mən cəmatın içində qışqırtma burada. Bəsdir də, bezdirmirsən, nə qədər soruşursan, hə? Hər dəfəsində cavab vermişəm də, sənə niyə başa dönürsən? Hər dəfə sən məni aldadırsan, yalandan deyirsən, inanmıram sənə. Qolumu İnanmıram sənə. Kəmran, düzünü deməmik səni heç ara buraxan deyilə. Kəmran, qolumu bırax, ağrıyır. Sualıma cavab verməmiş səni... Sən kiməl qaldırırsan, hə? Kiməl qaldırırsan sən? Sən hardan çıxdın, hə? Səsini sal aşağı dedim sənə. Şəxayiş edirəm, nə olur? Səni burada gözləyən yoxdur. Gözləyən yoxdur burada. Rədd ol, çıxı Natasanın yanına. Eşitdin məni? Şəxayiş edirəm. Apara bilmirsənsə bayırda. Evdən bayıra çıxma. Sən kimsən, mən ağlı verirsən. Kimsən sən? Sal aşağı. Kimsən sən? Əlini sal aşağı dedim, bunun sənə dəxli yoxdur. Kəmran, bəsdirin də, xahiş edirəm. Bir də səni Rəna'nın ətrafında görməyim, eşitdin məni? Səni bir də Rəna'nın ətrafında görməyim. Rəna qədri bilən olmuşsan sən, hə? Rəna'nın adını ağzına alma. Rəna qədri bilən olsaydın, Rəna xəstələndə gedib pulu tapıb gətirərdin. Sənə dəxli yoxdur. Mənə dəxli var, çünki pulu mən tapmışam. Vardı. Biz tam hazır. Tamam. Neye hazırsan böyle? Dedim de ayağına, solmazın yasına. Dayaktır, dayatın işini bilmek olmaz diye şer demesen, hayır gelmez. Ailəmə, mən çox pis olaram, sən belə sözlər danışırsan, biz solmazdan gör bir-birimizi nə vaxtdan tanıyırıq. Bir-birimizi ana-bacı olmuşuq, nə bilməyiz. Ənə, yaxşı da, sən də ki, ədə belə solu göz olma, Ay qızım, sən belə danışırsan, nə bilməyiz. Az yaxşı, sakitləş özvələ, bu hələ ortalıqda iş nə yoxdur. Gedim mən də Fərdəni çağırmayı. Fərdə haradadır ki? Tapşırıq vermişdim, don ayət bacanı təmizləsin. Gedim, görüm qutardı ya yox. Bəlkə solmasa bir şey olub, bunlar məndən gizlədirlər. Cavab ver mənə, nə deyir bu? Kəmran, mən indi sənə baş salacaq. Nəyi? Nəyi başa salacaqsan, etsən mənə? Nəyi başa salacaqsan mənə? Qızın üstə qışqırma! Sənə dəxli yoxdur! Sıvarlığını çəkdirəm sənə! Sənə dəxli yoxdur! Deyəsənə zopanı bilmirsən sən! Mənim ailə işlərimə qarışma sən, sən kimsən Sənə deyirəm! Sən kimsən? Sənə deyirəm! Qızın üstə qışqırma! Sənə dəxli yoxdur! Özümü adam kimi aparırım, adam kimi aparırım! Sən kimsən ha, mənim ailə işlərimə qarışma! Şərəfsiz qızəl qaldırma ana bax! Bəsdir, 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 bir rəngə qışqırmayın da sakit olun! Nə olub burada? Rəna, nə oldu? Rədd ol, çıxış et burada. Qızlar qaldırana bax. Rədd ol, çıxış et. Qışqırmayın da, sizə dedim, axı qışqırmayın. Qızın vəziyyəti pisdir. Rəna, Rəna! Rəna, nə oldu? Rəna! Nə oldu, Rəna? Bax, Könül, sən danışırsan, mənim laf belə matım-mutum quruyub da, belə
Necə deyim sənə? Elə ağıllı-ağıllı danışırsan ki, könül. Az belə çox bilmişsən, belə ağıllısan. Az bir ərinlə dil tapaydın da. Nədir kükündən bir qırğın dava eləyib gəlirsən üstümüzə? Burada da mənə hələ bir ağıl öyrədirsən. Azaynur, bura bax, şaşma ye. Belə atamın evidir, əccəb eləyirəm, gəlirəm. Könülün ürək istədi, gəldi. Bax, sənə nə? Azıç, mənim vecimə də dör. Aha, gəldilər. Hə, gəldilər. Salam, mələkim. Salam, mələk. Ya nə deyəsən, qeybətləşirsiniz, ha? Estağfurullah, nə qeybət? Bizim o qədər dərdimiz var ki, həyata. Qeybətə heç vaxtımız yoxdur. Doğru da, ha? Ha, ət, sonra sən bunlara bakayım. Bunlara apalım. Mətbəx. Rəna, yaxşısan, özbə gəl, özbə gəl, Rəna. Ayıq, Rəna. Bir dəqiqə deyəm, Rəna, yaxşısan? Rəna. Çıx cəhənnəm ol, get burdan. Yaxşı, bəsdir, Kamran, bəsdir. Mən sənə sözümü dedim. Bəsdirin də. Qıza səsini qaldırmadın. Yaxşı, bəsdirin, tutarım da. Görsün, qız indi özünə gəlir. Yekə adamlar tutarım, deyirəm. Kamran, bəsdir, tutarım. Kamran, nə olur? Durun, nə olur, mən tutun sana. Yəni görün, bir dəqiqə deyənin görün. Yekə adamlar tutarım da. Kamran, ayıb, bəsdir da. Rəananı aparın ki, deyirəm. Apar, bir sən də köməklə. Gedin. Ləman, bayaqdan bütün işləri mən görürəm. Bəlkə birinin də qulağından sən yapışasan. Bəs nə olub? Mən də bildiyim nələr seyirləm də. Həm də mən indi bu evin hələ təzəyəm də yönün yöntəmin bilmirəm. Təzə gəlmişəm, nəyin harada olduğunu bilmirəm. Az qalıb da, birazdan narahat olma. Hər şey düşəcək öz qaydasına. Sən də boş-boş danışırsan, ey. Hələ evin yön yöntəmin bilmirəm, birazdan alışaram. Belə yaman arxayın danışırsan, ey. Gəlb oturmusan mənim evimdə hələ bir danışırsan da. Az sənin evin niyə olur ki? Solmaz öləndən sonra bu ev avtomatik keçəcək Elnurun adına. Ev də Elnurun adına keçdisə, demək bu ev mənimdir. Yəni ki, Fərdə xanım, bu qədər sadədir, əzizim. İşini gör, yorulmayasan. Getdin yenə doldurdun kişinin baş beynini, hı? Mən? Bizdən başqa heç kim yoxdur burada. Yox, mən! Səni deyirəm də. Hə? Anlıqım, mən sizə nə inəmişəm? Niyə mənlə belə danışırsınız? Az, Allah vurmuşdu elə səni. Az, sən kimsən ki, nəsə də eləyəsən, hə? Kimsən də sən? A, qız, yığmısan bizə boğaza. Az, çıx cəhənnəm ol, get də, rədd ol, get də bu evdə. Nə istəyirsən, sən? Mən heç yana gedə bilmərəm. Mədət müəllim mənə deyib ki, sən evdən mübarə çıxa bilməzsən. Pua! Mədət! Az, o qoca kişi deyib. Az, o ağzını danışığın bilmir, nə danışır? Çiçək işimi qurtar, sonra mənə bir istəkən çay ver. İndi bu dəqiqə gətirərəm. Yaxşı, yaxşı. Mən sənin başını gör, nə oynatacağım çiçək. Mən sənin üpvü deyəsən, çox boş bıraxmışam, qudurmuşam. Yaxşı, mən sənin üpvü yığaram, yaxşı? Şundan başlayalım. Rəna, nə oldu axı sənə birdən-birə? Niyə belə oldun? Darıxma.
Yaxşı olacaq her şey, darıxma. Rəna, mən qaydora çıxıram. Bir şey lazım olsa çağır, yaxşı buralardayım. Hər halda lazım olsam çağır, yaxşı canım. Kamran xasiyyətini bilmirsən. Çox pisdir. O heç vaxt mən bağışlanmayacaq. Rövşən pul verməyini də bildi. Kim dedi axı ona? Sən deməsəydin, boynu varmasaydın, hardan biləcəkdi Rəna? Rövşən özü dedi. Rövşən? Mən başa düşmürəm. Tamam çaşdım. Rövşən sizin yanınızda ne inirdi? Kamran mən güdürdü. Mən də mağazaya gedirdim. Orada sonra sözümüz düz gəlmədi. Dağışdıq. Kamran mən vurmaq istədi. Yaxşı, yaxşı. Rəna, ağlama, nə olar? Qurban olma, ağlama. Təzdən bunları yadva salıb özü əsəbləşdirmə. Rəna. Nə olar, gərginləşmə. Rəna, hər şeyi boş ver. Hər şeyi, hamısını boş ver. Boş ver hamısını. Əsas sən özünsən, Rəna. Necə boş verim? Hər şey dağ oldu. Boş ver. Ağır əməliyyatdan çıxmısan. Olmaz sənə, başa düşürsən, olmaz. Nəslində bu əməliyyata Kamrana görə girmişdim. Bu qədər şey hamısı Kamrana görə elədim. Amma ciddəyimdir. Yaxşı olacaq hər şey. Hamısı keçib gedəcək, baxarsan. Mən onsuz yaşaya bilməyəcəm. Rəna, yaxşı da. Özünə əvvəl da. Gör, zibinə günə qoyursan. Belə olmaz axı. Alo, Rauf, salam. Rauf, palataya gələ bilərsən. Mənlə qız işləyir, Rəna. Tanıyırsan da. Özünü pis hiss eləyir. Bəlkə bir gəlib danışasan ondan. Oldu, yaxşı, Raf. Gözləyirəm səni, gəl. Tez gəl biraz. Raf doktor gələcəyində. Biraz danışarsan mən. Sakitləşərsən. Rövşən, niyə gəlmisən? Nə olub yenə, niyə dalaşırmısın? Bax, əz, mən Rənadan yaram. Eşitdim ki, əməliyyat olub, mən də gəldim, görün necəm, hal əhval nətərdir. Rövşən, siz boşanmışsınız. Bu məsələ bitib. Bunların ailə həyatına niyə müdaxilə edirsən, hə? Bitib də sizin bu söhbətiniz. Hər şey sən bildiyin kimi deyil. Necədir bəs, hə? Necə yəni ki, sən bildiyin kimi? Bax, mən gəldim, gördüm ki, qızı az qalıb vurub öldürsün. Mən də məcburən girdim araya ki, aralayım. İstərsiniz, baxma, qohumumdur. Kim, Kamran? Hə də, Kamran. İnan, eşləndə ki, xəstədir, durdum, gəldim. Heç yazığın öz anası bilmir. Stres keçirdəndən sonra heç nə demirlər ona. Mənə də anam zəng elədi, dedi ki, qız ağır xəstədir. Əməliyyatı üçün pul lazımdır.
İnan Allah'a sözümdə pul yox idi. Ondan bundan topladım üstündə də ki, nə var idi qoydum, verdim ki, əməliyyat olunsun. Bəs axı pulu Rəna'ya Sevda verin. Özü elə... Yox, Ayaz. Pul mən vermişim. Ayaz, mənə elə baxma, Ayaz. Məndə günahı yoxdur. Bax, gəl götürək, mənim yerim olaydın sən. Dostun, tanışın, keçmiş həyat yoldaşın. Nə bilim, yad birisi, xəstələnsəydi, o halda küsəydi. Sən eləməzdin, Ayaz. Bax, mən də məcbur qaldım. Nə də olsa, Ayaz, hər şeyi qoyaq bir qırağa. O mənim qohumumdur, şahlığımız bir yerdə keçir. Necə kömək eləyə bilməzdim, axı anam? Yaxşı tutaq ki, sən pulu verdin, elə sən pulu verən kimi Rəna da götürdün? Yox. Neçə dəfə getdim, gəldim yanında, yalvardım ki, pulu götürsün. Ondan sonra inan ki, dedim, həyatında görsənməyəcəm. Heç pul söhbətini ağzıma da almayacaq. Amma imkan düşən kimi ilk fürsətdə eşitdirdin də kamerada, ha? Ayaz, səhv başa düşürsən hər şey. Elə deyildi. Mən gəldim, gördüm ki, burada Ayaz Kamran az qala vurub öldürsün qızı. Nə eləməliydim mən? Ondan sonra da başladı ağzına gələni danışmağa. Mən də özümü saxlaya bilmədim. Dedim. Amma inan Allaha deməyəcəydim. Yenə aləm bəyəcə bilir. Mən... Mən Rəna'da nigaranam, gev deymək istəyirəm. Ya, lazım deyil, sən gedin. Rövşən, sən ora getsən, yenə orada başlayacaqsız dava qırğına. Rəna da o vəziyyətdədir. Məhz sən getsən, yaxşı olar. Ged, Rövşən, ged. Könül, sənə nə lazım, Baybüz? Dilini dinç qoya bilmirsən sən, hə? Ay ata. Ay kız, nə istəyirsən, sən? Bəsdir, hə? Bəsdir. Mədət dayı, bir də... Sən ümumiyyətlə qarışma, Aynur. Ata, başa düşmədim, mənim öz ağlım yoxdur. Hə? Mən bir şeyə başa düşə bilmirəm. Sən niyə mənə inanmırsan, öz doğma qızına buna inanırsan? Görmürsən, onun üzünə şeytanlıq yağır? Könül, ağ edirsən, bəsdir dayı. Ata, bu qız adam öldürüb, adam! Şey, sən adam öldürmüsən.